Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sabuncu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşları tərəfindən son günlərdə keçirilən əməliyyatlar zamanı avtomobillərindən oğurluq edən əvvəllər məhkum olunmuş Səyyad Qəmbərov Ramana və Sabuncu qəsəbələrindən ona yaxın evdən oğurluq edən Rövşən Cəfərov, Vüqar Sadıqov və Elçin Danilyan saxlanılıblar. News 24 az xəbər verir ki, əməliyyat zamanı saxlanılardan ikisi ermənidir və qardaşdırlar. 1966-cı il təvəllüdlü Rövşən Cəfərov və 1971-ci il təvəllüdlü Elçin Danilyan. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Axar Azın sorğusuna cavab olaraq bildirilib ki, erməni qardaşlar əvvəllər də oğurluq və digər cinayətlərə görə saxlanılıb. Belə ki, 2019-2020-ci illərdə Bakıda ev quşları oğurladıkları üçün saxlanılan erməni qardaşlar əməllərini etiraf edib. Məlumata görə qardaşlar Sabirabad rayonunun sakinləridir. Rövşən evlənəndən sonra həyat yoldaşının soyadını götürüb. Sonradan cütlük boşansa da həmin şəxs Cəfərov soyadını saxlayıb. Elçin isə Danilyan soyadını dəyişməyib.